Hər vaxtınız xeyir, yola baxırsınız. Azərbaycan həm müharibə, həm də post-müharibə dövründə qalib ölkə olduğunu sübut etdi. Əks düşərgədə isə vəziyyət elə əksinədir, tənəzzül və bunun ortaya çıxartdığı fəsadlar. Amma daha çox özümüzdən danışacağıq. Çünki müharibənin sonraki dövrdə də Azərbaycan öz inkişaf tempini saxlamadı və bu temp gündən günə yüksələn xəttlə inkişaf edir. Təxminən bu mövzuda Ağdam Universitetinin prorektoru Fariz İsmailzadə ilə söhbətləşəcəm. Fariz Məhəm, xoş gəlmişsiniz. Biz ondan başlayaq ki, Prezident Xocəsəndə şəhid ailələri və müharibə iştirakçılarının mənzillərinin verilməsinə bağlı bir görüş oldu. O görüşdə, görüşdəki çıxışda Prezident özü müəyyən rəqəmlər səsləndirdi, müəyyən reallıqları dilə gətirdi. Siz əlim bundan bağlı qısa şərh verərsiniz, daha sonra ətraflı danışaq. Ümumiyyətlə, Prezidentin sosial siyasəti göz qabağındadır. Yəni, bunu xalq da çox gözəl görür. Xüsusilə, yoxsul ailələrə, şəhid ailələrinə, müharibədən əziyyət çəkmiş əhaliyə çox böyük diqqət var. Bu, dövlətin əsas prioritetlərindən biridir. Və müharibə zamanı, deyək, şəhid ailələri və qazi ailələrinə çox böyük diqqət var. Onların evlə təminatı, avtomobillərlə təminatı, müəyyən sosial yardımlar, sosial müavinətlər. Bunlar gündən günə də artır. Bu, son günlərdə də qanunvericilikdə yeni dəyişikliklər edildi. Hesab edirəm ki, Prezidentin siyasəti çox önəmli bir mesaj verir ki, bu təbəqə, bu əhali həm xalqımız üçün, həm dövlətimiz üçün ən vacib təbəqədir. Yəni, bunlar daimi diqqət altında saxlanılmalıdır, bunlara həmişə yardım edilməlidir. Çünki bizim qələbəni əldə edən insanlar, əsas yəni, canlarını qurban vermiş insanlar məhz bunların ailələrindən gəlib. Ona görə dövlətin də, prezidentin də siyasəti ondan ibarətdir ki, bunlar daimi dövlətin qayğısı altında olsun və müəyyən onlara yeni verilmiş evlər, müəyyən mənzillər, bütün bunlar bu siyasətin gözəl göstəricisidir. Ondan da bir neçə gün əvvəl Qoşulma Mərəkatının konferansı olmuşdu və orada prezidentin çıxışı olmuşdu. Niyə yəni buna keçid etdim? Çünki həm ölkə daxili, həm ölkə xarici nüfuz önəmli məsələlərdən biridir. Sədrliyi etdiyimiz Qoşulma Mərəkatda bəlkə öz doğrudan da zirvə tarixlərindən bir ilini yaşayır. 2022-ci ilə qədər sədrlik edəcəyik. Ümumiyyətlə, bu sədrliyin hal-hazırki durumu ilə bağlı və Qoşulma Mərəkatının sambalın artması ilə bağlı nə demək olar? Ümumiyyətlə, Qarabağ müharibəsində qələbəmiz tək hərbi yolla yox, eyni zamanda diplomatik yolla əldə edildi. Prezidentimizin, dövlətimizin diplomatik səyləri, diplomatik siyasəti çox böyük nəticələr verdi. O cümlədən də 120 ölkəni birləşdirən Qoşulma Mərəkatı. Qoşulma Mərəkatı bilirsiniz ki, BMT-də, BMT-nin özündən sonra ən böyük beynəlxalq təşkilatdır. Və Azərbaycan kimi ölkənin orada sədrliyi etməsi və bu sədrliyin bir ildə artırılması, yəni bu da böyük bizə, belə deyək də, diplomatik qələbədir, diplomatik bizə hörmətdir ki, bu sədrliyi bir ildə artırıldı. Bu bizə çox böyük imkanlar yaradır ki, biz xaricdə Qarabağ reallıqlarını, Qarabağ mesajımızı çatdıra bilək, ölkələrin dəstəyini qazana bilək. Bilirsiniz ki, müharibə zamanı BMT-nin Təhlükəsizlik Şurasında müxtəlif Azərbaycana qarşı cəhdlər edildi, orada qətnamələr yaradıldı. Amma məhz Qoşulma Mərəkatın dəstəyi ilə o qətnamələrin qabağı alındı və bütün bu dövlətlər, 120 dövlət Azərbaycana dəstək oldu. Və mən hesab edirəm ki, Qoşulma Mərəkatın gələcəkdə də çox böyük rolu var. Çünki xüsusilə pandemiya dövründə ölkələr bir-birinə humanitar yardım edir, müəyyən COVID-lə bağlı tibbi yardım edir. Azərbaycan prezidenti açıq şəkildə göstərdi, dedi ki, 30-dan çox ölkəyə Azərbaycan tibbi yardım edib. Yəni, bu Qoşulma Mərəkatı çərçivəsində əməkdaşlığın güclənməsi, bir-birinə dəstək, bu siyasət gələcəkdə də davam edəcək. Və çox maraqlı məqamlardan biridir ki, artıq Azərbaycan Respublikasının prezidenti dünya səviyyəsində bu COVID-lə bağlı mübarizədə, bu vaksinların paylanmasında bir ədalət siyasətini, ədalətli mövqeyin təşəbbüskarı kimi ortaya çıxıb və bütün dövlətlərə eyni mesajı verir ki, həmin vaksinlar, həmin tibbi lavazimatlar bərabər şəkildə paylanılmalıdır həm inkişaf etmiş ölkələrə, həm inkişafda olan ölkələrə. O mənada Azərbaycanın diplomatik səyləri çox aydın görsənir bu təşkilat çərçivəsində. Dediyiniz məqama sözünüzə qüvvət olaraq elə demək istəyirəm ki, bəli, məhz o imkansız belə deyək, ölkələrin bu COVID millətçiliyindən, daha doğrusu vaksin millətçiliyindən əziyyət çəkməsi və bizim onlara dəstək verməyimiz onların nəticələndi ki, onlar da BMT-də
o qətnamələrə qarşı çıxdı. Bəli, onlar görürlər əl-əli yuyar, əl-dözü yuyar belə. Həm o prizmadan, həm də eyni zamanda onlar görürlər Azərbaycanın ədalətli mövqeyini. Onlar görürlər ki, Azərbaycan ədalətin, bərabərliyin tərəfdarıdır. Və Azərbaycan bu kasıb ölkələrin səsini BMT-də çatdırır, qaldırır. Yəni onların səsini, onların mesajlarını çox ölkələr səsləndirmirlər. Amma Azərbaycan düzgün mövqe tutub bu mesajları çatdırır. Baxmayaraq ki, bəlkə bəzi inkişaf etmiş ölkələrin bu xoşuna gəlmir, amma bizim prezidentimiz qətiyyətli mövqeyi göstərib bu ədalətli mövqeyi çatdırır. Və ona görə də onlar Azərbaycanı dəstəkləyirlər, Azərbaycanı bəyənirlər, Azərbaycana inamları artır. İlkin etapda əgər hansısa bir vaksin sayı problemi var idisə, biz də o problemi bir müddət yaşadıq, qısa müddət. Daha sonra artıq bu problem məhz prezidentin məsələyə bu cür müdaxiləsindən sonra aradan qalxdı. Bəli, prezidentimiz bir neçə beynəlxalq platformada vaksinların bərabər paylanması siyasətini irəli sürür və artıq bununla bağlı həm beynəlxalq səhiyyə təşkilatının çərçivəsində müəyyən qaydalar ortaya qoyulub və bərabər paylanma prinsipləri məhz Azərbaycanın təşəbbüskarlığı ilə ortaya qoyulub. Və Azərbaycan iki tərəfli münasibətlərdə də vaksinlarla bağlı yardım edir. Misal üçün, dünənləri xəbər yayıldı ki, Azərbaycan Qırğızstana vaksin yardım edəcək, müxtəlif ölkələrə tibbi lavazımat paylayır. Yəni, Azərbaycan həm çox tərəfli, həm iki tərəfli formatda dəstəyini verir. Gərək bizim diplomatların Şuşaya səfərlə bağlı məsələyə. Daha öncə də səfərlər olmuş təbii ki, amma bu çox geniş tərkibdə bir səfər oldu və bu səfərdən sonra hətta Ermənistan da qıcıqlandı, bu qıcığı Xarici İşlər Nazirliyinin bəyanatı səviyyəsində büruzə verdilər. Təbii ki, cavabları döyüş meydanında kimi burada da verildi. Nə demək olar bu səfərlə bağlı, bu səfərin miqyası ilə bağlı? Bu çox maraqlı səfər idi. Mənə də xoşbaxtlıq qismət oldu ki, mən bu səfərə qatıldım və xarici səfirlərlə ünsiyyət orada qura bildik. Təbii ki, Şuşa şəhəri bizim mədəniyyət paytaxtımızdır. Orada çox unikal bir atmosfera var. Yəni, Azərbaycanın bütün tarix abidələri orada görsənir, düzdür, bəziləri dağılıb erməni vandalizmi nəticəsində. Amma səfirlərlə mən ünsiyyətdə belə bir mesaj onlar bizə çatdırdılar ki, çox təəccüblənirdilər ki, ermənilər hətta bir neçə hissələrdə, şəhərin hissələrində yaşaya-yaşaya şəhəri bugünə qoyublar. Onlar mənə deyirdilər ki, biz başa düşə bilmirik ki, necə olur ki, ermənilər bu şəhərə qayğı göstərməyiblər. Bu cürə tarixi şəhərə qayğı göstərməyiblər. Və biz də o mesajı beynəlxalq aləmə çatdırmaq istəyirik ki, ermənilər bu torpağın əgər əsl sahibləri olsaydılar, bu torpağa sərmayə qoyardılar, bu şəhərləri inkişaf etdirərdilər. Necə ki, bizim prezidentimiz indi həm deməli, işqaldan azad olmuş əraziləri bərpa edir, orada tikinti, quruculuq işləri aparılır, yollar çəkilir, aeroport tikilir. Bu siyasəti ermənilərdə görməyiblər. Səfirlər görməyiblər. Səfirlər şokdaydılar. Səfirlər deyirdilər ki, ermənilər əgər Şuşanı elə dəyərləndirirlərsə, niyə burada bir dənə normal quruculuq işləri aparılmayıb? Niyə şəhər bu gündədir, dağıntı günündədir? Niyə Azərbaycan mədəni irsi abidələri orada dağılıb? Yəni, belə bir münasibət hansı demokratik dövlətdə görsənər? Biz də əksinə bunun cavabı olaraq bizim Xarici İşlər Nazirinin əməkdaşları və hörmətli Hikmət Hacıyev belə bir mesaj verirdi ki, Azərbaycan artıq bu torpaqlara çox ciddi yatırım edəcək, buranı mədəniyyət, tarixi, turizm mərkəzlərinə çevirəcək, burada yeni infrastruktur qurulacaq, bura insanlar qayıdacaq. Yəni, bizim Azərbaycanın dövlətimizin mesajı odur ki, biz bu torpaqları bərpa etmək istəyirik, inkişaf istəyirik. İstəyir ki, burada sülh olsun və biz o həmin Ermənistanın etdiyi səhvləri, dağıdıcı səhvləri təkrar etmək istəmirik. 30 il ərzində, təxminən 30 il ərzində biz bu cinayəti, ermənilərin bu dağıdıcı barbarlığını düzdür, yetərincə faktlarla sübut edə bilirdik, amma əyani olaraq bugünkü vəziyyəti göstərə bilmirdik. İndiki üstünlüyümüz həm də odur ki, göstərə bilirik bunu. Yəni, onlar ilə Şuşaya qədər, Şuşadan da 1000 dəfə çox dağıdılmış əraziləri gördülər. Yəni, bunu görəndən sonra müəyyən fikrində, şuurunda dəyişiklik olan səfirlər də, diplomatlar da oldumu, yaxud heyrətlənənlər oldumu? Şəxsən mənə o səfərdə olmamışam, mənə onların yüzündəki mimikadan, beyinlərindən keçən fikrə qədər hər şey maraqlı. Bilirsiniz, onlar birinci şokdadılar. Onlar şokdadılar ki, Ermənistan bu torpaqlara iddialıdır, amma bu torpaqları hansı gündə
saxlayıb, dağıdılmış, talan etmiş vəziyyətdə saxlayıb və onlar başa düşmürlər. Ermənistanın siyasətinin motivlərini, səbəblərini başa düşmürlər. Deyirlər, əgər Ermənistan doğrudan da bu torpaqları istəyirsə, niyə bugünə dağıdıb onları heç inkişaf etdirməyib? İkincisi, onlar belə bir bizə söhbətlərdə mesaj verdilər ki, bilirsiniz, bu torpaqların potensialı çox böyükdür, bu şəhərlərin potensialı çox böyükdür. Bu Ağdamdır, Füzulidir, Zəngilandır. Doğrudan da bölgənin ən böyük sənayi, kənd təsərrüfatı, transport, logistika, turizm mərkəzlərinə çevrilə bilər. Və məhz Azərbaycan dövlət başçısının da siyasəti ondan ibarətdir ki, biz artıq müharibə bitib, biz artıq bu əraziləri inkişaf etdirmək istəyirik. Biz istəyirik bura həm yerli, həm xarici bizneslər gəlsinlər. Misal üçün, səfirlər orada bir növ vaxtının yarısını maraqlanırlar ki, hansı biznesləri gəlib orada fəaliyyət göstərə bilər. Onlar maraqlıdırlar ki, onların ölkələri bu torpaqlara sərmayə qoysunlar. Və doğrudan da biznes imkanları axtarırlar, maraqlanırlar, sual verirlər. Bizim də dövlətimizin mövqeyi budur ki, bəli, biz Ermənistandan fərqli olaraq bu zonanı inkişaf etdirəcəyik. Azərbaycanın, dünyanın, regionun ən inkişaf etmiş zonasına çevriləcək və burada gələcəkdə də məhz iqtisadi əməkdaşlıq çərçivəsində bütün xalqlar, bütün millətlər sülh imkanı əldə edəcəklər. Gələk medalın görünməyən, əslində heç görünməsi məsləhət olmayan hissəsində Ermənistan tərəfə bu son səfər böyük ajiotaj doğurdu, müxtəlif ölkələrdə o səfirlərin özləri və ümumiyyətlə açıqlamaları yayıldı və bunun miqyası bu cür böyük olması Ermənistanda qızıqla qarşılandı, hətta Xarici İşlər Nazirliyi səviyyəsində bəyanat yaydılar. Onlar onsuz da zaman-zaman Dağlıq Qarabağ ifadəsini işlədilər, münaqişə ifadəsini işlədilər. Bu dövrdə Ermənistan neyini? Yəni bu məqsəddidirmi, yaxud bu bununla nəyəsə nail olmaq mümkündürmü? Bilirsiniz, bu son atəşkəsin pozulması bəzi hallarda bilirsiniz ki, erməni əsgərləri tərəfindən bizim əsgərlər qarşı silah istifadə olunur, müəyyən atışmalar olur. Və ümumiyyətlə, Ermənistanın provokativ siyasəti, bütün bu bəyanatları ona yönəlib ki, onlar Azərbaycanın qələbəsini həzm edə bilmirlər. Azərbaycana qarşı böyük qısqancılıq var. Erməni şovinizmi, erməni milliyyətçiliyi bizim bu qələbəni anlaya bilmir və bir növ öz gələcəyini də görmür, optimist gələcəyini də görmür. Biz onlara təklif edirik, gəlin əməkdaşlıq edək, gəlin sərhədlər açılsın, koridorlar açılsın, nəqliyyat dəhlizləri qurulsun, Zəngəzur koridoru açılsın, bir dəmir yolu tikək, Naxçıvan, Türkiyə birləşsin, hamısı bir. Onlar bu, belə deyək, rasional faktorları, gözəl imkanları görmürlər. Onlar qalıblar tarixdə, öz milliyyətçiliyi içində və onlar hal-hazırda yalnız və yalnız qıcıq və provokativ addımları ilə Azərbaycanı istəyirlər, yenidən provokasiya çəksinlər. Cənab Prezident də bunu çox aydın dedi ki, biz müharibə bitib, amma biz yeni konfliktlərə, yeni provokasiyalara həmişə hazır olmalıyıq. Onlar bizi tək hərbi zonada yox, eyni zamanda diplomatik frontda da, informasiya məkanında da qıcıqlandırırlar, müxtəlif provokasiyalara çəkirlər, təbliğat, əks təbliğat aparırlar, fake xəbərlər yayırlar, beynəlxalq forumlarda bizə qarşı kampaniyalar təşkil edirlər. Bunlar açıq aydın görsənir. Bizim siyasətimiz sabit, aydın. Biz çalışırıq həmin infrastruktur layihələrini bitirək, Qarabağ bölgəsi inkişaf etsin, Zəngəzur koridoru fəaliyyətə başlasın və Zəngəzur koridoru mütləq fəaliyyətə başlayacaq. Çünki o həm sənədlərdə əks olunub, həm də bu region üçün vacibdir. Yəni, burada Zəngəzur nəqliyyat koridorundan həm Rusiya, həm Türkiyə, həm Azərbaycan, həm İran, həm Ermənistan hamı qazanır, hamı bundan xeyir görür. Zəngəzur koridoru mütləq fəaliyyət göstərəcək, ora Azərbaycan təsiri, Azərbaycanın biznes imkanları o zonada artacaq. Və biz gələcəyi bu yolla görürük. Qarabağın gələcək modelini belə görürük. Yer gəlmişkən, region ölkələri də əlbəttə ki, bunda maraqlı olduqları üçün onlar da müəyyən təsir vasitələrindən istifadə etməlidirlər və maraqlı olduqlarını göstərməlidirlər. Rusiyanın, bilirsiniz ki, təşəbbüsü ilə üç tərəfli komissiya fəaliyyət göstərir. Onlar da Ermənistana təzyiq göstərirlər. Biz çox ümid edirik ki, seçkilərdən öncə Ermənistan bu addımları ata bilmir, çünki seçkiləri gözləyir. Amma seçkilər bitəndən sonra, Paşinyan yenidən mandat qazanandan sonra Paşinyan bu iqtisadi və dəhliz layihələrinə daha açıq olmalıdır. Bizim gözləntilərimiz belədir. Və o da başa düşməlidir ki, Ermənistanın gələcəyi düşmənçilikdə yox, daha çox öz qonşuları ilə açıq siyasətdə, əməkdaşlıqda, partnerluqda qurulur. Yəni, bu olmasa Ermənistan daimi zəif, bağlanmış,
marginal bir dövlət olacaq. Necə ki 30 ərzində olmuşdur. Biz yeri gəlmişkən deyim ki 90-cı illərdə biz bunu deyirdik. Biz deyirdik ki gəlin sülh quraq, əməkdaşlıq edək və torpaqlar azad olunsun, hər iki ölkə qazansın bundan. O zaman ermənilər buna getmədilər və Terpetrasyan o zaman demişdi, vaxt gələcək Ermənistan peşman olacaq. Bu təkliflər rədd cavabı verdiyi üçün peşman olacaq. Bu günləri Ermənistan əslində görür ki, o 30 ilin səhvini Azərbaycan bu situasiyadan qazandı, Azərbaycan inkişaf elədi, amma Ermənistan marginal bir dövlətə çevrildi. Ola bilərmi indiki situasiyada yəni Paşinyan özü yəni bu qərarları vermək üçün müəyyən bəlkə xalqın təzyiqindən qorxur, bəlkə öz postundan qorxur. Bilirsiniz, Paşinyana çox böyük təzyiq gəlir diasporadan. Diaspora, erməni diasporası çox güclüdür və çox milliyyətçidir. Onlar təbii ki, uzaqda yaşayırlar. Onlar Ermənistanın çətin vəziyyətini görmürlər. Onlar yaşayırlar Los Angeles-də, New Jersey-də, New York-də. Və onlar Paşinyan hökumətinə çox böyük təzyiq göstərirlər və onlar məhz Azərbaycana qarşı, Türkiyəyə qarşı bu kampaniyanın arxasında dururlar. Çox yaxşı olardı ki, bilirsiniz, Ermənistan, real Ermənistanla diaspora Ermənistanı bir araya gəlsin. Onlar görsünlər ki, real Ermənistan tamam başqadır. Zəif, iqtisadi inkişafdan geri qalmış, məğlub olmuş. Yəni, diaspora bunu təəssüf ki, görmür və görməlidir. Yəni bunu görməli, o yəni bunu görsə Ermənistanın indiki durumda inkişafı tezləşər. Biraz müəyyən mənada Ermənistanın o qonşularla əməkdaşlığına daha az belə deyək də etiraz bildirərlər diaspora tərəfindən. Diaspora indi bilirsiniz, onlar o qədər millətçidirlər ki, onlar ümumiyyətlə deyirlər ki, Türkiyə ilə sərhəd bağlı qalsın. Halbuki Türkiyə bazarı Ermənistan üçün böyük imkandır. Onlar istəyirlər Azərbaycana qarşı revanşist siyasəti yerinə yetirsinlər. Onlar deyirlər ki, Qarabağ konflikti bitməyib, status məsələsini atmaq istəyirlər. Amma mən hesab edirəm ki, Ermənistanın pragmatik rəhbərliyi Ermənistanın gələcəyini yalnız əməkdaşlıqda, qonşularla birgə yaşamaqda görməlidir. Və biz də onlara bu təklifi veririk. Təklifi veririk ki, gəlin sülh sazişi imzalayaq, gəlin ərazi bütövlüyümüzü tanıyaq. Bilirsiniz, onlar deyirlər ki, Azərbaycan Zəngəzura qarşı ərazi iddiaları var. Biz də onlara deyirik ki, gəlin onda sülh sazişi imzalayaq, siz bizim ərazi bütövlüyümüzü tanıyın, biz sizin ərazi bütövlüyümüzü. Yəni, bu qarşılıqlı anlayış mütləq baş verməlidir. Mən ümid edirəm ki, Rusiyada və digər həmsədirlərdə bu mövqeyi onlara anlatmağa çalışacaqlar. Mən qayıtmaq istəyirəm sosial, ölkədəki sosial layihələrlə bağlı məsələlərə. Yəni, bəlkə də çoxlar gözləmirdi ki, post-müharibə dövründə Azərbaycan əvvəlki tempindən də artıq bunu bacaracaq və bu mümkün olacaq. Amma bu mümkün oldu. Yəni, biz bu tempi qoruduq. Hətta 2020-21-ci illərdə, daha doğrusu 21-ci ildə bu sosial layihələrin miqyası daha da böyüdü. Əgər nəzərə alsaq ki, məsələn, neftin qiyməti bir müddət ürək açan deyildi. Ümumiyyətlə, biz neftdən asılığı kənara qoyuruq yavaş-yavaş. Enerji layihələrimiz var 2030-cu ilə qədər. Yəni, bu sosial layihələrin tempi sizcə bu cür davam edəcəkmi? Yəni, bunu gözləmək olarmı? Bilirsiniz, birinci mən ona deyim ki, bizdə 2015-2016-cı ildə o iqtisadi şokdan sonra müəyyən iqtisadiyyatımızda dirçəliş var. Bu da hökumətin atdığı islahatlar, vergi siyasəti ilə bağlı, digər islahatlarla bağlı müəyyən bizneslər üçün imkanlar artıb və bizneslər genişlənməyə başlayıb. Və xüsusilə bu illəri Qarabağda aparılan quruculuq işləri, inşaat işləri, infrastruktur layihələri, bu da biznesə təkan verir, yeni layihələr. Bizim şirkətlər orada çalışmaq üçün yeni imkanlar əldə edirlər, hökumətdən yeni layihələr, kontraktlar əldə edirlər. Bütün bunlar biznesin dirçəlməsinə imkan yaradır. Ölkədə biznes artdıqca dövlətin büdcəsi də artır və təbii ki, sosial layihələrə də imkanlar genişlənir. Siz düz qeyd etdiniz ki, neftin qiymətinin artması da bizim milli büdcəmizi artırır və milli büdcəmizin nəticəsində müəyyən sosial layihələr, misal üçün yoxsul təbəqələrə, məcburi köçkünlərə, müəyyən şəhid ailələrinə, qazi ailələrinə qayğılar, tibbi yardım artır. Bununla bağlı eyni zamanda mən Yaşad fondunu qeyd etmək istəyirəm, Qarabağ Dirçəliş fondunu qeyd etmək istəyirəm. Bütün bu fondlar da əhalinin sosial problemlərini həll eləməyə çalışır. Ümumiyyətlə götürsək, nə qədər iqtisadiyyatımız güclü olarsa, nə qədər inkişaf edərsə, hansı ki mən gözləyirəm ki, gələcək templər sürətlə inkişaf edəcək. Biz hər halda pandemiya dövründə çıxmağa çalışırıq. O qədər də sosial siyasətimiz də güclənəcək və ən yoxsul təbəqələr, ən zəif təbəqələr, ən imkansız təbəqələr dövlətin qayğısını görəcəklər.
Minnətdaram Fərzan, çox sağ olun. Maraqlı cavablarınız üçün. Çox sağ olun. Sosial sözü son illərdə daha çox aktuallaşıb. Sosial məsafə qoruyaq, sosial təminat məsələləri və bu sözün sözü deyil, əməldə də gerçəkləşməsi sevindirici haldır. Əgər sosial rifahımız bir tərəfdə yaxşılaşırsa, digər tərəfdə sosial məsafəni qoruyub, pandemiya nizam-intizamını qoruyub, yoluxma sayını azaltmışıq. Digər tərəfdən Delta ştamının ölkəyə gəlməsi, ayaq açması ki, bu da gözlənən idi, müəyyən bədbinlik yarada bilər. Amma bunun qarşısında məsuliyyətli olmalıyıq. Vətəndaş kimi, insan kimi, həm öz canımız, həm də dövlətimiz qarşısında məsuliyyətli olmalıyıq. Hələlik.